Nazarbayevin qardaşoğlu və keçmiş həyat yoldaşı biznesi zəbt etməkdə şübhəli bilinir. Qazaxstanın korrupsiya qarşı mübarizə xidməti Nazarbayevin qardaşoğlu Qaira satıb aldı və onun keçmiş həyat yoldaşı ilə bağlı araşdırmalara başlayıb. Vestiaz Interfaxa sınaqdan xəbər verir ki, bu barədə idarənin mətbuat xidməti məlumat yayıb. Korrupsiya qarşı mübarizə xidməti biznesi baskın yolu ilə ələ keçirmə faktı ilə bağlı Qaira satıb aldı. Onun keçmiş həyat yoldaşı Gülmirə satıb aldı və digər şəxslərə qarşı yubdaisintə qabaşıb deyə məlumatda deyilir. Martın 16-sında Gülmi mirasatı aldı saxlanılarak Nursultan şəhərindəki müvəqqəti saxlama təcrixxanasına yerləşdirilib. Qeydədəki Kayra satıb aldı, Qazaxstanın ilk prezidenti Nursultan Nazarbayevin qardaşı oğludur və Forbes Qazaxstan jurnalı məlumatına görə ölkənin ən nüfuzlu iş adamları siyahısına daxil edilib.